COVID-19 virusuna qarşı vaksinasiyanın məcburi formaya çevrilməsi əleyhinə imza kampaniyasının koordinatoru Əhməd Rəhmanov kanalımıza müsahibə verib. O, vaksinasiyanın orqanizmdə yarada biləcəyi fəsadlar və məcburi olduğu halda ortaya çıxan hüquqi pozuntulardan danışıb. Daha ətraflı video reportajda. Əhməd Rəhmanov, hal-hazırda Azərbaycanda aparılan məcburi, mən yenə deyirəm məcburi, çünki aparılan məcburi vaksinasiya əleyhinə kampaniyanın koordinatoru. Bu dəqiqə mən sizə deyim. Birinci, götürək, Azərbaycan Respublikası COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyası könüllülük prinsipi. Bu, yəni bizim daxili qanunlarımızdır. Və yaxud keçir dünya başqa bir. Azərbaycan Respublikası Konstitusiyasının maddə 46 3-cü bənd. Dünya tip Birliyi tərəfindən Helsinki bəyannaməsinin 16-cı bəndi və yaxud insan hüquqları və əsas azadlığının qorunması haqqında YTSN 005 konvensiyasının maddə 18 hüquqlara dair məhdudiyyətin istifadəsinə dair məhdudiyyətlər. Yəni, bu və yaxud əhalinin sağlamlığı qorunması haqqında qanun. Maddə 24. Pasiyyətin hüquqları və maddə 27 hüquq müdaxilədən imtina edilməsi. Yəni, bu çoxdur. Yəni, mən sizə burada böyük bir siyahı göstərə bilərəm. Mən hər bir bunları bir oxuyub və xırda-xırda izah etsin, vaxt çox gedəcək. Yəni, yenə deyirəm, yəni, ən qısa bir şey götürək. Yəni, Azərbaycan Konstitusiyasında yazılıb ki, bizim malda almaq hüququmuz vardır. Gəlin bir baxan görə bu vaksinasiya nədir? Yəni bir klassik formasına baxaq. Yəni mən hələ bugünkü o qeyri o belə deyə də o nə deyirlər ona? Yəni yeni forması yox, hələ klassik mən formasını demək istəyirəm. Vaksinasiya hər hansı bir xəstəliyin yüngül xəstəlik mikroblarının yüngül formasının süni şəkildə insana yerdilməsidir ki, insan orqanizmi əgər güclü olarsa və ona qarşı belə deyə də bir sipər yaradır. Mən yenə deyirəm, mən həkim deyirəm, o bizim dildə deyir, sipər yaradır və gələcəkdə insan həmin xəstəliyi ilə üzləşərsə, həmin xəstəlik yüngül formasını keçirir. Mən yenə deyirəm, xəstəliyin yüngül forması insanın yer edilməsi. Bu deməkdir ki, artıq insan həmin xəstəliyin daşıyıcısı olur. İnsan vaksini vuranda artıq belə bir şey olur. Bilirsiniz nədir? Yəni, mən tibi qoyuram qırağa, sadə bir üsulla belə bir şey deyir. Təsəvvür edin ki, bizim bir baxçamız var. Kimsə qonşu gəlir və elsabirdən girir baxçaya güllərimiz əzir. Bizim iki yolumuz var. Və ya baxçanın ətrafına çəpər çəkmək. Əgər bizim maddi imkanımız varsa, biz o çəpəri daşdan eləyirik. Yox, imkanımız yoxdursa, biz əgər evimizin damını söküb, biz çəpər eləyiriksə, sabah yağış yağanda bizim evimiz artıq püskürür. Yəni, əgər bizim daxili orqanizmimizin gücü çatırsa, ona oyuna mübarizəyə, mikrobla mübarizəyə, biz bunu aparırıq. Yox, əgər gücü çatmırsa, bu o deməkdir ki, biz biri ilə mübarizə apara-apara, biz ikinci tərəfdən biz öz orqanizmimizi zəiflədir və başqa xəstəlikləri yol açırıq. Eyni ilə xərçəngə, eyni ilə başqa vərəm xəstəliyi ilə bir, yəni dünyada xəstəlik bir deyil. Və yenə deyirəm, biz orqanizmimizi gücünü toplayıq bir niyəsə qarşı və orqanizmimiz ikinci tərəfdən zəifləyir orqanizm. Ona görə də, yəni və bugünlərdə Azərbaycanda çox təəssüf ki, yenə deyirəm, yerli məmurlar özlərini kiminsə yanında yaxşı göstərmək üçün ki, mən yaxşı, nə bilim, yaxşı məmuram, yaxşı icra edənəm və bunlar çox təəssüf ki, yəni insanları işə buraxmır, insanları hədə qorxu gəlir. Məsələn, dünənləri Lənkəran... Yəni, bu da yol verilməz halıdır, deyirsiniz. Bəli, əlbəttə, bu artıq, bilirsiniz necədir, bu artıq faşizmdir. Yəni, mən yenə deyirəm, bu... Bəs bunun məsuliyyət tərəfi varmı? Məsələ də ondadır ki, biz artıq, yəni, bu budur, yəni, müraciətlər bizə ki, daxil olur. Bir müraciətlə daxil olur ki, məcburiyyət haqqında da. Biz onları prokurorluğa ünvanlayırıq ki, bu adamlar haqqında, yəni bu qurumlar haqqında tədbir görülsün. Və ümid edirik ki, çox ümid edirik ki, bu yəni insanları bu cür məcburiyyətə yəni vadar eləyənlərin qarşısında prokurorluq dövlət orqanları bunlara tədbir görüləcək.
Amma çox, yəni bugünə qədər isə, yəni heç bir tədbir görülmür və hələ ki heç bir qanunda göstərilmir ki, heç bir qanunda göstərilmir ki, məsələn COVID-19-u, yəni vaksinasiyaya məcbur eləyən hər hansı bir təşkilat barədə hansısa bir tədbir görülməcək hələ heç bir qanunda yoxdur. Və bunu əvvəl qanun tərəfdən işlənilməlidir, sonra bunun mexanizmi tədbiq olunmalıdır. Təşkilatımızın məcbur, yəni biz məcbur olduq bunu eləməyə. Çünki artıq yəni bizim 1700 nəfər imza toplamışıq və imza toplama aksiyası gedir və biz bu ayın 23-də yəni küçə yürüyüşünə, küçə aksiyası barədə Bakı meriyasına müraciət eləmişik. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.